Ha, burada bizə birinci məsələ də var. Bizim deputatlardan biri uzağlanınca, özü də bu mən belə bu rus dili deputatdır. Yenə də rus dili söhbət edərlər. Bunun danışığı ilə belə çıxıb xarici siyanə çağırıb, kəlləsinə alacağıq. Vallah bu deyir ki, Güstəndagi hadisələri dey bizə nümunə göstərib, Azərbaycan xalqının mübariz ruhlu, ruhlu olmadığını tayrin elilərlənmə radikal müqavimət səbəb bildik. Hənder Gürcüstanda bu yand demək istir ki, Azərbaycan xalqının mübariz ruhu var. Bildinmi? Mübariz ruhu varsa bu inqilab açardı. Bu mübariz ruh olsa Azərbaycan da 30 dəfə inqilab olardı. Bildinmi? Gürcüstanda da bu zaman-zaman bu nümunələri var. Təkcə deyil ki, Gürcüstanda Pozner dünyanın bütün tamamında belə ən üstün səviyyədə qəbul olunan bir jurnalistdir. Həcəman bir jurnalisti 1 saat kürsü oturmağa qoymadılar. 1 saat ha. Qovdular çıxartdılar. Əsəliyov gəldi burda ayağına ağ üstaddı, prezidentə otuş eləndi. Cənab prezident ona xeyli hesabatsat verdi, yola saldı. Dedi mən burada olmasam saqqallar burada, otoy nəqallar, nə bilim, belə bu, bilə. Biz yani Gürcüstan hadisələrindən istifadə edən anti-millət qüvvələr sosial şəbəkələrdə Azərbaycan xalqının mübarizə hüququnun olmadığını deyirlər. Həm yani qaldıqсына çağırır, deyir, mübarizə ruhumuzu göstərək bizə. Hə, mən bu başınadırım, onun kəlləsini alacaqlar. Gəlis. Okay, Öz də bax Avropa bayrağının, Avropa Birliyi bayrağının fonunda danışır. Amma bu biraz ciddi məsələdir, onun kəlləsini alacaqlar. Özəgə Azara sağlam.